insan təbiətcə hansı bir qanunlara uymalıdır. Və şək yoxdur ki, Allahın qanunu bütün qanunlardan üstündür və bütün qanunlar isə, başqa qanunlar isə batildir. Və biz müsəlman olaraq, əlaqsız olaraq, Azərbaycan xalqı olaraq ya başqa bir millətlər hansı ki özünü müsəlmanlığa nisbət edir, fərqi yoxdur. Kim olur olsun. Kim özünü İslam'a nisbət edirsə, o Allahın qanunuyla yaşamalıdır. Və Allah subhanahu teala bizə Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəl-ləzīnə əmənuttəqullâhə və kunu mə'əs-sadiqin. Ey iman gətirənlər, Allahdan qorxun və doğru kəslərlə birlikdə olun. Və burada doğru olan kəslər kimlərdir? Həm sözlərində, həm əməllərində doğrudur. Yəni, nə sözlərində yalan danışmırlar. Və Allah bizə yalan danışmağı haram edib. Və bizə deyir ki, Allahdan qorxun və doğru kəslərlə olun. Yəni, doğru danışanlarla və doğru əməllərlə yaşayanlarla olun. Və əks halda başqa kəslərdən olmayın. Və Allah Resulü sallallahu aleyhi və səlləm buyurur, وَيْلُ لِلَّذ۪ي يُحَدِّثُ فَيَكْذِبُ لِيُدْحِكَ بِهِ الْقَوْمِ وَيْلٌ لَهُ وَيْلٌ لَهُ. Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, insanları güldürmək üçün yalan danışaraq danışan kəsə vay olsun və ona yenə vay olsun və ona yenə vay olsun. Baxın, bu hədis də bizə açıq aydın göstərir ki, insan kimisə güldürmək üçün yalan danışırsa, o açıq aydın haramdır və vay Peyğəmbər sallallahu əleyhi və səlləm vay deyir, vay olsun ona. Ona görə 1 aprel olsun, ya başqa bir gün olsun, Allah bizə icazə verməyib ki, hansı bir gündə biz yalan danışaq. Yalan danışaq, insanları güldürərək yalan danışaq. Heç bir gün, heç bir halda bizə icazə verilmir ki, yalandan kimisi güldürmək üçün bizə nəsə icazə verilsin. Ona görə, əzizlərim, 1 aprel olsun, ya başqa gün olsun, bu günlərdə yalan danışmaq, insanları güldürmək üçün yalan danışmaq, bu olmaz. Allahdan qorxun. Allaha dönüş mütləqdir və hər bir kəs Allaha qayıdacaq. Ona görə öz əməl dəftərlərimizi xeyirlərlə dolduraq, yalanlarla yox. Ona görə tövbə edək və Allaha qayıdaq.